Salam əleyküm qardaşım. Salam. Necəsən? Çox sağ olun. Makiyaz deyilər, buradır. Makiyaz yox, Maxi az. Maksud 6, Bakılı balası. Maxiyaz? Maxiyaz. Ulan, Maxud sənsən? Bəli, buyurun. Heç nə, öpürəm səni, görüşək. Getdin, qardaş. Ha, məzahir bara getdin. Ara, zarafət edirəm, ara getdin. Ulaq et, deyirlər sənin bütün ləhcələrlə danışırsan. Bakı ləhcəsi necə, danışarsan? Dış danışmam, mənim qərdişim, əbcət əliyirsən. Öyrənəm sənəcə, qulaq et. Bəlkə gedək mənə bir dənə eklus... Eklus... Görkəz buralar mənə. Deyirəm, bütün gün Bakı ləhcəsini işləndə elə lezzet edir adamı, elə elə piriyyat idi da. Ani? Qulaqsız sənə lezzet edir, qulaqsız sənə lezzet edir. Onu gördüm, lezzet edir. Bütün ləhcələr qəşəkdir, qəşəkdir. Osta gələk ləhcəyə qəşəyə danışırsan. Canı, can. Əmə oğlu bu nədir? Bu planşetdir də. Planşetdir. Planşet belədə, bu ərəbi ki, telefon ənkə bölgədir, kompüterin kisikidir. Böyük küçük yerin bilər. Ona qabiliyyətlidir. Yaxçıdır. Bu da yaxçıdır, bu. Bu deyirəm, ə? Fransisko. Bunu birinci mən görmüşəm, ə? Tişkən el ala. Bir də ruku. Ala əllərimi çək. Əllərimi çək ala. Onun mənimdir bu. Ala əllərimi çək. Başqa söhbət. Ala ver onu mənə. Deyirəm mən görürsəm də konkret mən görürsəm. Abi bir dəqiqə. Aha bir dəqiqə. Bir dəqiqə. Bir dəqiqə. Bir dəqiqə. Aa. Toka eləmə ya belə söhbət mənə. Arkadaş bıraq. Ala vermirəm planşeti. Bir dəqiqə. Ürəyin hardisi necə sil sənə söhbət eləyərəm. Ala sən deyirəm sən başqa söhbət eləyirsən ha. Oğuş bir dəqiqə. Nə olub ola sə? Ablar kimdir? Ay nəsə başqa söhbət eləyirsən. Sən başqa söhbət eləyirsən. Ürəyin hardisi necə sil söhbət eləyirsən. Abi, ay, hiç sen deliye bilmem ki. Bilmem ne nerede isteyeyim. Bir dakika daha. Kaka, siz ne iş gelmişsiniz, ne olur? Ana, iyi bir değil, sen de Bakılı, bu da Bakılı. Bu kadar da planşet var. Ne olur bana? Başkasını götür de. Ya, kule, ben görmüşüm de, birinci de. Ala, ben birinci görmüşüm. Şşş, bir dakika. Sen sohbet edemeyizsin. He. Sən söhbət eləmək istəyirsən? Hani, mən bununla başqa cür söhbət edəcəm. Eləyərik necə istəyirsən, harada istəyirsən? Bir dakika. Məzahir orada mikrofon ver. Mən bu meyxananı Maxi Azərs eləyirəm. Nə olar yaşın azdır sənin, zatı zövqün sazdır sənin, yerin Maxi azdır sənin, Maxudda heç vaxt yalan olmaz, Bakılı qaqaşlar yaman olmaz. Hadi bura nə qəşək dükandir? Alıcılarla soticilər niqana deyir ki? Yine Nuray kaçtı, Nuray kaçtı. Nuray, gözler. Arkadaşlar yaman olmaz. Sen mıyına yarış kina, kıyına yine karış kina. Ama ahırda barış kina, Bakılı Bakılı'ya düşman olmaz. Bakılı arkadaşlar yaman olmaz. Yaman olmaz. Yani ben de gel ki duruş be de, bir de. Duruş be. Görüşmeyi lazım. Duruş be. Babaski'yi lezzetli. Oldu. Olmuş. Sağ olun. Görüşürüz. Öpürüm. Ardı var.